Belarus prezidenti Aleksandr Lukaşenko Rusiya qoşunlarının Ukraynaya daxil olmaq üçün ölkə ərazisindən istifadə etdiyini etiraf edib. Bu barədə o jurnalist Diana Panchenkoya müsahibəsində danışıb. Lukaşenko bildirib ki, müharibə başlayanda Rusiya ordusunun ayrı-ayrı bölmələri Belarus ərazisindən Ukrayna ərazisinə daxil olub. Onun sözlərinə görə qoşunlar Çernobıl ərazisində sərhədi keçib. Bəli, Belarus ərazisindən ayrı-ayrı bölmələr Ukrayna sərhədini keçdi. Niyə Rusiya qoşunları Çernobıl bölgəsində Belarus və Ukrayna arasındakı sərhədi keçdi? Onu Zelenskidən soruşun deyə Belarus prezidenti qeyd edib.